Kəndində evlər, ərazilər yanır. Sosial mediada yayılan xəbərlərə görə bunu şəhəri tərk edən sakinlər qəsdən edirlər. Bakı üçün yandırma taktikası yeni bir anlayış deyil. Lakin ermənilərin bu addımı ictimaiyyətdə maraq doğurur. Əsas məqam isə budur ki, onlar arxiv sənədlərini yandırmaqla nəyi gizlətməyə çalışırlar? Ətraflı növbəti materialda. Ermənilər Kəlbəcər və Laçından çıxarkən ağaçları, məktəb binalarını, evləri yandırdılar. İndi də həmin əməllərindən əl çəkmədiklərini Xankəndi və ətraf ərazilərdən çıxarkən arxiv sənədlərini və evləri yandırmaqla sübut edirlər. Ekspertlər sözgedən hərəkətləri nifrət zəminində olan çıxışların ifadəsi hesab edirlər. Eyni zamanda hansısa məqamlar onları qorxudur. Çünki həmin arxiv sənədlərində orada yaşayan ermənilərin sayı, kimliyi, nə vaxt həmin əraziyə gəlməsi ilə bağlı ətraflı məlumatlar var. Həmçinin hər zaman iddia olunan sayda əhalinin heç vaxt orada yaşamadığını əyani sübut edəcək faktlar da yer alır. Azərbaycan ərazilərindəki sərvətlərin qeyri-qanuni şəkildə istismarı, eyni zamanda ayrı-ayrı fondların xarici ölkələrin ayırdığı vəsaitlər, erməni diasporunun ayırdığı maliyyə vəsaitləri və s. bu qəbildən olan hallar eyni zamanda qanunsuz şəkildə Azərbaycan ərazilərinə daşınan silah sursatının, hərbi texnikanın hesabatları çox duman ki, bu sənədlərdə yer alır. İşğal rejiminin, hərbi xuntanın cinayətlərini etiraz edən insanlar amansız şəkildə cəzalandırılıblar. Onlara qarşı qanunsuz olaraq təzyiqlər həyata keçirilir. Sanki müəyyən materialları örtbastır etməyə çalışırlar. Lakin Azərbaycan tərəfində bizə qarşı törədilmiş cinayətlərlə bağlı müfəssəl məlumat vardır və Laçın sərhəd buraxılış məntəqəsində Vaqif Xaçaturyanın saxlanılması da bunu deməyə əsas verir ki, Meşəli, Xocalı, Ağdaban, Kərkicahan, Başlıbel, Bağanis Ayrım, Malıbəyli və digər cinayətlərdə əli keçən hər kəs məsuliyyətə cəlb oluna bilər. Siyasi şərtçilər hesab edirlər ki, şərait yaranan kimi ermənilər xəyanətkar niyyətlərini reallaşdırmaq üçün bütün vasitələrdən istifadə edirlər. Lakin onlar sadəcə sənədləri məhv edə bilərlər. Yaddaşları isə silmək qəti mümkün deyil. Azərbaycan ərazilərində yaşayan erməni əsilli şəxslər, sakinlər, o şəxslər ki, uzun illər boyu separatçı rejimin, qondarma rejiminin, hərbi xuntanın girovuna çevrilibsə, məhz onlar həmin o cinayətkarların ədalət məhkəməsinə çıxarılması üçün müvafiq addımlar atacaq və Azərbaycan mərkəzi hakimiyyətindən və məhkəmə sistemindən ədalətin bərqərar olması üçün xahişdə bulunacaqlar. Bu aspektdən nə qədər kağız yandırırlarsa yandırsınlar, nə qədər bu qəbildən olan cinayətin izlərini silməyə çalışırlarsa çalışsınlar, nəticədə heç nə dəyişməyir. Qeyd edək ki, Yevlax görüşünün nəticəsi kimi hazırda Fövqəldə Hallar Nazirliyi Qarabağın erməni əsilli əhalisi üçün Kəlbəcər, Füzuli və Ağdamda çadırlar qurub. Azərbaycan mərkəzi hakimiyyətinin bu addımları reinteqrasiya prosesinin başlamasına bir işarədir.